Salam əziz izləyicilərim, neçə vaxt idi video çəkmirdim. Bugündən itibarən inşallah yeni videolar daimə gələcək, aksaqlıq olmasa. Kanala abunə olmağı və videoları bəyənməyi unutmayın. Bugünkü mövzumuz nə olacaq? Fosfalinlə aktivitin bir yerdə işlədilməsi güya burdaqda kökəlməyə rol oynayır. Belə bir çox videolarla üzləşirəm. Əsas bordaqda bizim kökəldilməsi üçün nə lazımdır, ondan danışacağım sizə. Videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Keçək əsas məsələyə. Bordaqda biz necə ət verimliyini yüksəldə bilərik, onun haqqında danışacağım. Birinci növbədə mütləqli şəkildə heyvanlarımızı göğüşləyən heyvanlar, yəni mədə bağırsağında o qədər də problemi olmayan göğüş gətirən heyvanlar almaq lazımdır. Burada çəki məsələlərinə toxunmuram. Çünki bizim əsas məqsədimiz bordaqda çəkini əldə edilməsidir. Biz birinci müalicəmizi aparırıq. Ən böyük müalicə, yəni otdaqda olan gələn, otarmadan gələn heyvanlar üzərində olur. Cəmi cümlədən 15 gün ərzində müalicə aparılır və heç bir, belə deyək də, başqa əlavə şeyə ehtiyac olmur. Mütləqli şəkildə kimlə işləyirsiniz, işləyin. Baytar çağıranda o hansı iynələri istifadə edirsə müalicədə mütləqli şəkildə soruşun. Soruşun ki, bu iynə nədən ötürüdür, nəyə görə vurursan. Yaxınlarda bir nəfər mənə zəngləmişdi, dedi qardaş, müalicə olunub, 15 gündən sonra bir dənə də müalicə olunacaq. Bunlar tamamilə yalnız şeylərdir, yəni pulunuzu çölə atmayın. Müalicə bir dəfə olunur, çünki bordaq şəraitindən salınır. Allah uzaq eləsin, çiçək, vəba, bir çox yoluxucu xəstəliklər yoluxmasa, bizim müalicəmiz sonlanıb qutarmalıdır və sağlam heyvanları biz bilmiş oluruq. Yaxşı, bordaqda, belə deyək də, aktivitinin fosfalin hansı rolu oynayır, bunu mən sizə deyim. Aktiviti nədən ötürüdür? Aktiviti stresdən tıxardıcı bir dərmandır. Bunu əsasən, belə deyək, hava uzun yol gəlmiş olan heyvanlarda istifadə olunur, yaxud da, belə deyək, çox isti şəraitdən gəlib, soyuq şəraitə düşür. Adaptasiyada müəyyən problemlər yaşayan heyvanlarda onda istifadə etmək olar. Sonra gəldik fosfalinə. Fosfalinin açıqlamasında hər bir dərmanın özünün açıqlama resepti yazılır da, açıqlaması. Orada yazılıb ki, kökətmə cibi də istifadə olunur, cibi sözü. Bu, yanlış bir fikirdir. Bu, sadəcə olaraq hansı bir funksiyanı yerinə yetirir. Fosfalini biz harada istifadə eləyə bilərik, onu deyim sizə. Fosfalin təzə quzularımız, deyək, dünyaya gəlir, doğulur. O quzular tam anasını əmə bilmir, yaxud da yetimmin qalır. Tam istədiyi kimi inkişafları olmayanda biz fosfalindən istifadə etməliyik. Bu, mütləqli şəkildədir. Fosfalini pis demirəm, amma fosfalinin istiqamətini deyirəm ki sizə. Zəif quzularınız varsa, anasını tam əmə bilmirsə, yemə tam gələ bilmirsə, zəifdirsə, bu fosfalini biz istifadə edirik. Fosfalin də balaca vaxtında, yəni əmlik quzularda kökəldici gibi funksiyaları yerinə yetirə bilir. Amma əsas immunitet yaradır. Immunitet yaradır və dayaqlıq istiqamətində gedir ki, bu heyvanın xəstəliyini buna köməklik eləsin sağalmaqda, yaxud da bunda immunitet yaratsın ki, bu ayağa qalxa bilir və anasını tam şəkildə əmə də bilir, yemə də gələ bilir. Bundan ötürü istifadə olunur. Yəni,
Siz boşuna pulunuzu hədər eləməyin. Bu, mütləqli şəkildə edilməli əməllərdən biridir. Yaxşı, mən bəs bordaqda hansı funksiyanı yerinə yetirən dərmanlar götürməliyəm, yaxud da hansı istiqamətdə yemlənmə aparmalıyam ki, mənim heyvanım kökəlsin. Bunun üçün siz birinci şərti dediyim müalicədir və müalicədə heç bir fosfalindi, mosfalindi, akvititdi, heç bir şeydən istifadə olunmur. Əzizlərim, heç bir şeydən istifadə olunmur. Bunu dəqiqli şəkildə bilin. Hər 15 gündən bir sən bu heyvana iğnə vursan, onda sənin heç heyvanın dadı da qalmaz. Heyvan həm stresə düşəcək, 2 dəqiqədən bir bunlara iğnə vurmaq olmaz. Bizim əsas məqsədimiz heyvanları çəkisinə uyğun yemləndirməmizdir. Çəkisinə uyğun yemləndirməmizdir. Və çəkisinə uyğun yemlənmə apardıqda çox gözəl işlər görmüş oluruq və burada əsas məqsədlərimizdən biri mədə bağırsağın düzgün işləməsinə kömək eləməkdir. Və biz mədə bağırsağın düzgün şəkildə istifadəsi üçün nədən istifadə edirik? Bu gördüyünüz pangonun probitikindən istifadə edirik. Sırf bu bordaq üçündür, 1 kilogramdır və qiyməti sadəcə olaraq 25 manatdır. Əslində qalsa yarım tona 1 kilo istifadə olunur, amma 1 tona da 1 kilogram qatmaq olur. Bu nağar bizim mədədə heyvanın mədəsində olan problemlərin hamısını aradan qaldırır. Tərkiblərində nə var? Tərkiblərində trionin var, böyümə hormonlarından istifadə olunmur. Sadəcə olaraq trionin, böyüməni, bunlar heç biri hormon deyil. Burada kimsə deyə bilər ki, trionin hormondur, nə yaxuddur. Xeyr, hər hansı bir maddədir trionin. Hormonlar istifadə olunmur burada. Bu trionin maddədir. Maddə trionin böyüməni sürətləndirir, yemi yaxşı həzmə aparır, yemin keyfiyyətini qaldırır. Sonra tərkibində lizin var, metionin var, trionin var, probiotik var, soda var və bir çox maddələr var ki, əsas hissəcikləri nə təşkil edir? Probiotik təşkil edir, lizin təşkil edir, metionin təşkil edir, trionin təşkil edir və bunun içərisində həm də enzimlər var ki, protein səviyyəsini çox yüksəyə daşıyır və daha yaxşı bizdən nəticələr əldə etməyimizə köməkliyik olunur. Siz bunu sadəcə olaraq yemə qatıb verirsiniz. İstədiyiniz yemə qatqı kimi qata bilərsiniz. Arpa olsun, yaxud da qarışıq yemlərdən istifadə edirsinizsə, bu dərmanı alırsınız və bu dərman yeganə olaraq sadəcə olaraq məndədir və mən satışını həyata keçirdirəm və bu mala heç kəsin olmadığı şəkildə mən qaranti verirəm. Qaranti nədir burada? Qarantində deyim sizə. Əgər saydığım maddələrdən bir dənə maddə onun tərkibində olmasa, istəsəz analizini aparıb analizdə yoxlada bilərsiniz. Saydığım əsas maddələr var ki, bir də təkrar edirəm. Metionindir, trionindir, lizindir, enzimdir, probiotiklərdir. Bunun tərkibində var, soda da var bunun tərkibində. Və bir çox artıq maddələr var ki, əksik maddələr yoxdur. Bu saydığım maddələrdən bir dənəsi də olmasa bunun tərkibində, mən sizə bu yemin 25 manat deyil, onun 250 qat qiymətini sizə qaytarıb verirəm ki, qarantinə satılır bu mal ki, çox gözəl effektivliyi var və sizin heyvanlarınız daha çox yemə gələcək, daha iştahlı olacaq və mədə bağırsaqlarında heç bir problem yaşamayacaqsınız və sürətli dərəcədə inkişafları olacaq. 100% alın, verin və nəticəsini inşallah görəcəksiniz. Və yenə deyirəm, başqa hər hansı bir tək mənlə işləməyinizə ehtiyac yoxdur. Kimlə işləyirsiniz, işləyin. Düzgün şəkildə işləyin. Çünki biz müalicəni aparmağımızdır, yemin düzgün şəkildə verilməsidir. Bunlara mütləqli şəkildə əməl etməli. Əməl etməyəndə isə sizin pulunuz iğnə dərmana gedir, heyvan xəstələnir və problem yaranır.
Video bu qədər idi. İzlədiyiniz üçün təşəkkür edirəm. Kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Nə ki bir sualınız varsa, mənimlə əlaqə qura bilərsiniz. Nömrə burada mövcuddur. İzlədiyiniz üçün təşəkkürlər.